Azərbaycanda gələn ayın qeyri-iş günləri açıqlanıb. Vednyuqtaz xəbər verir ki, 9-10 iyul tarixlərində Qurban Bayramı qeyd olunacaq. Gələn ayın 9-u və 10-u şənbə və bazar günlərinə təsadüf edir. 9-u və 10-un şənbə və bazar günlərinə təsadüf etməsi səbəbindən Əmək Məcəlləsinə əsasən iş və istirahət günlərinin yeri dəyişdiriləcək 11 və 12 iyul tarixləri qeyri-iş günü olacaq. Beləliklə, 9, 10, 11, 12 iyul 2022-ci il tarixləri qeyri-iş günü olacaq.